infeksion xəstəliklərdə görülür. Beyində müvafiq şərait yarana bilir. Epileptik qıcolmanın çox səbəbləri var və bunu çox insanlar da bilir. Amma 5 səbəb qeyd edəcəm, hansı ki bunları epilepsiya xəstəliyi olmayan insanlar belə başına gələrsə tutma keçirmə ehtimalı yaranır. Bunlardan birincisi qanda şəkər səviyyəsinin düşməsidir. Qan şəkəri düşməsi xüsusilə diabeti olan şəxslər, antidiabetik dərmanlar, insulin qəbul edənlər qanda şəkərin ani düşməsinə bağlı tutma keçirə bilərlər və bu epilepsiya xəstəliyi sayılmır. İkinci növbədə elektrolit imbalansı, kalsium, maqnezium, natrium kimi elektrolitlərin qanda səviyyəsinin çox aşağı düşməsi və yüksək olması da epileptik qıcolmaya səbəb ola bilir. Üçüncü, yüksək qızdırmanın olması. Yüksək qızdırma xüsusilə uşaq yaşlarında 5-6 ayından 6 yaşına qədər olan uşaqlarda müşahidə edilir, infeksion xəstəliklərdə görülür və uşağın epilepsiya tutma keçirməsi üçün beyində müvafiq şərait yarana bilir və bu epilepsiya xəstəliyi deyil, bir tutma olması sadəcə uşağın epilepsiya xəstəliyi yönündə bəzi tövsiyələrə əməl etməsi üçün kifayətdir. Dördüncü olaraq qeyd etmək istəyirəm, spirtli içki qəbulunu. Spirtli içki mütəmadi olaraq deyil, hətta bir dəfə belə, 2 dəfə belə normadan artıq qəbul edilərsə epilepsiya tutmasına səbəb ola bilir. Bu nəinki epilepsiya xəstələrində, eyni zamanda epilepsiya xəstəliyi olmayan insanlara da aiddir. Və beşincisi, toksinləri qeyd etmək istəyirəm. Karbon monoksid, pestisid, amfetaminlər, kokain istifadəsi bir dəfə olması belə kifayətdir ki, epileptik qıcolma keçirilsin.